Ben babaya bası buraya Seyfel kızı. Ben geçiyor şehrinde anadın olmuşam, burada yaşamışam, burada hayatımı kurmuşam. Benim üç evladım var. En büyük oğlum, yoldaşım birinci Qarabağ müharibəsində iştirakçı olub, gedibdi, vuruşubdu. Ama dokumentin üstüne düşmədi, dokumentini düzeltmədi. Dedim, ben vətən uğrunda vuruşdum, geldim. İşini istəmirəm. Heç nə də eləmədi, dokumentin üstünə düşmədi. Sonra oğlum babayı Fəhmi Asım oğlu əsgərini Füzulidə çəkdi. Onda da müharibə gedirdi hələ. Müharibədə. O da müharibədə olubdu, böyük oğlum. İndi bu Rasim balam. Rasim balam da yeni heylə. Balamın çağırışa getdi. Oğlum ani sentyabrın 21-i getdi. 27-si müharibə başladı. Mən bu 3 ay ərzində mən ana nələr çəkdim. Bütün balalara, bütün analara, analar kimi mən də bu evimdə təkcə bayquş kimi ora getdim, bura getdim. Yalnız Allahım bir də özüm. Bütün balalar dedim Allah qorusun vətənimizi. Ermənilər yox olsun Allah eləsin dedim. Yatmırdım gecələr, gündüzlər. Allahıma dua edirdim. Şükür Allah'a balam geldi sağ salama. Ama bakıyorum ki beyinden travma olan balam neler olur. Sifte ben doğmurdum diyordum, her danışırdı diyordum, el ayağı sağ, şükür Allah, ama gördüm yok, gitgide bunun ağrıları çoxalır. Çoxalır beyni, danışa danışa durur. Yalnız ben komşular da deyir ki sen oğlun ayağından gelir, danışa danışa gelir. O evde oturup deyicene, o evde öz özünə danışa danışa durur. Yalnız müharibə, yalnız müharibə, şəhidlər gözündən getmir. Bütün günü şəhidlərə gedir. Orada şəhidlərimizi ziyaret edir. Oradan da gəlir ziyarətə. Sonra gəlir evə yeni elə. Öz özünə danışır. Mənim uşağımda var, xəstəlik, beyin travması var. İndi hal-hazırda görürəm pisti. Mənim imkanım yoxdur. Siz bu xəstəlik, oğlunuzun xəstəliyində də müharibədə alıb da bu zərbələr, kontuziyalar. Harasa müraciət eləmişsiniz və sizə nə deyiblər? Məsələn, Mingəçevir İzah Hakimiyyəti, bir sosialdır. Mənə Yevlaqdan həkimlər çağırırdı, deyirdim, mən Yevlağa gedə bilmirəm, mənim imkanım yoxdur, 130 man sosial pensiya alıram. Mənim imkanım yoxdur, harada mən gəlir, gəlir, gəlin, yoxlayın, qonşulardan soğusun, deyirəm. İkiniz qalırsınız da, bilirəm. İkimiz anabala qalırıq, hə. İcraya getdim, icra mən qəbul eləmədi. Orada aşağıda oğlanlar var, orada oturanlar bilmirəm. Sahib müəllim də var idi. Mahmud Get Yevlağa, Yevlağda nə bilim malcı eləyəcəklər, nə bilim. Mənim imkanım yoxdur. Mənə köməklik eləmədilər ki, mən Yevlağa getməyə pul vermədilər. Heç nə eləmədilər. Çıxdım, gəldim yeni evimə. Eləcə aptekdən ağrı kəsici dərmanlar alıb verirdim. Yenə görürdüm, yox. Get-gedə balamın vəziyyəti daha da həqiqdən pisdir. Bu uşaq məsələsini yararlanandan sonra da, bura gələndən sonra da, müalicə alandan sonra hansısa bir dövlət orqanı, hansısa bir təşkilat, kimlərsə sizə dəstək olmağa çalışdı mı, gəlib qapınızı açdılar mı? Yardım veriblər, sözüm düzü. Yapdan da veriblər, gəlmişdilər yapdan. Elə bir dəfə gəldikləri oldu, keçən il bu il, amma heç biri gəlmədi. Gəlmişdilər yapdan. Elə bir dəfə gəldikləri oldu, keçən il bu il, amma heç biri gəlmədi. Heç biri axtarmadı. Bir şeydən qazilər gəlmişdi, onlar qurban əti gətirmişdilər, ayrı mən yardım görməmişəm. Vəssalam. Sizin indi dövlətdən tələbiniz nədir? Yəni oğlunuz qrup əlil almaq istəyir, ikinci qrup əlil. Mən oğlumun haqqını istəyirəm, mən balamın haqqını istəyirəm. Mən deyirlər, sən oğla deyə düşmür, nətər düşmür ki, mən oğluma düşür axı. Niyə haqqını verir? Mən haqqımı istəyirəm, balamın haqqını istəyirəm. Oğlunuz hansı orqanlara müraciət edib, məsələn, rəsmi yaxud qeyr-rəsmi, hara müraciət edib, ona yox cavab verir və heç kim kömək edir? Balam hər yerə gedir, icraya gedir, ondan sonra işsizliyə gedir. Sosial müdafiə nazirinə gedibmi? Sosial müdafiə nazirinə sənəd düzəltməyə gedibmi? Bakıya gedibdir, həkimlərdən keçibdir, həkimlərdən keçibdir. Bunun deyinə bax, həkimlərdə, Naftalanda yatan doktor yazdığıdır, Zərdabda yazdığı həkimdir, hamısı var burada. Sonra da balama yazdılar ki, Sifdə yazdılar ki, gəldik, bankomatdan şey, dokument gəldi ki, sənin oğlun keçməyibdir.
deyirəm nətər yanıb keçməyib. Mənim oğlum müharibədən gələn kimi o qızğın vaxtında hamı maskalı yolda bıraxmırlardı. Balam vayeni paltarda gedib keçibdi. Gəlibdi ən birinci dəfə gələn kimi getdi keçdi həkimlərdən. İndi ona gəlib ki keçməyibdi. Təzədən mən səsimi çıxardan kimi təzədən göndərdilər ki hə ala. İndi bu kağızı göndərdilər ki ala. Ala baxıram ki uşağıma yazırlar ki yararlıdır. Ax mən balam beyin travması olub. Bu nətər yararı ola bilər? Nətər ola bilər? Hə? Yəni xəstəlik daha da şiddətlənir. Siz deyirsiniz gecələr gecələr yatmır. Ondan sonra öz-özünə danışır. Bax orada keçir danışır. Həqiqətən danışır. Əlində hər nə şiddətli deyirsiz ağrılarını əlbədə başında nəsə yaralar. Ona papanədə dərman vermişdilər. Belə dərman vermişdilər ki atasan yata bilmirdi. Bu dərmanları atırdı, yatırdı. Belə də sonra da vermədim ki, uşağım şey olacaq. Biraz saxladım, gördüm yox. Daha da güzləşir, daha da pisləşir. Elə öz-özünə danışır. Anam, mənə heç nə eləmədilər. Hökumət mənə heç nə eləmədi. Mən əziyyət çəkmişəm. Qazilərimiz belə. Hər o qazilərə baxanda televizorda, internetdə pis olurdu. Onların yerinə çox pis olurdu. Deyir, əziyyətlərini itirirlər, əziyyətlərini. Mən də bir ana kimi balamın haqqını istəyirəm. Balam bədbaxt oldu. Beyin travması almış uşaq. Nətər olar? Nətər olar? Bu beyinlə hərəkət edir. Yaddaş gedir gəlir. Yaddaş gedir gəlir bu uşaqda. Bax, mən neyiniyim? Gözəl prezidentimiz kömək edir mən balama. Mihriban Əliyevə, sən də bir anasan. Sən anaları başa düşməlisən. Siz bir ailədən demək olar ki, 3 dənə qazi çıxıb da, bu ailədən oğlunuz, iki oğlunuz bir də həyat yolda. Həyat yoldaşınızı itirmişsiniz. Həyat yoldaşın, o da vətənpərvərdi. Həm meşə deyirdi, o torpaqları bir zalar bilseydi. Həm meşə ilə deyirdi, Allah şahidimdi. Həmişə deyirdi, o torpaqları alıb bilseydi. Hirslənirdi öz-özünə, həm meşə. Özünə, həm meşə. Oğlunuz da könüllü gedib də, demək olar ki, yəni çağırışla, çağırış olub oğlumu hər böyük oğlum əskərini çəkib, müharibədə çəkdi əskərini, Füzulidə çəkib, getmişdim yanına, dağların başında. Balam stres keçirtmişdi o da, deyirəm ama elə atdılar, böyrümdəki oğlanın deyir, başı bax, beləcə yaralıb, deyir, ortadan deyir, uşaq elə stres keçmişdi. Bu oğlunuz da bu lazım. Oğlum yenə heylə başından travma alıb. Yaddaş gedir, ürəkli qoyub gedə bilmirəm. Valla qonşuya tapışıram. Qonşu Lalə şahiddir. Deyirəm, ay Lalə, mən filan yerə gedirəm. Tez-tez qapımı aşıq ki, gör, nağarı birdən nəsə hamam şey qoyar, nəsə suyu açıq qoyar. Yaddaş pozulub. Yaddaş pozulunluğu var mənim balamda. Malcəyə, mütləq malcəyə ehtiyacım. Mənim balama malcəyə lazım. Prosto mənim imkanım olmadı. Yevlağa çağırırlardı. Yevlaqda həkimlər yıxılmışdı. Valla gedə bilmədim. Allah şahidimdir, gedə bilmədim. Rasim, qardaş, sən bizim uğrumuzda gedib canından, sağlamlığından keçmirsən də, sən bu dövlətdən, nə bilim, bu dövlətin rəsmlərindən nə istəyirsən? Yəni, sən... Burada cənab prezidentimizə, Ali Baş Komandamıza, Mirman xanımına xahiş edirəm. Nə olur bu haqsızdır? Üç qurbaq, qurbaq istəyirdi, malıq istəyirdi. Amda olsun, deyilmiş, güzələ yadır. Müalicəyədə pulumuz yoxdur da. Yox, Allah. Şişliyi yeri çəkib götürür. 26 yaşınızda hələ də subaysınız. Yəni, 28 yaşınızda. Ailə qurmuyor belə bala. Bəzi məmurlar, məmurlan balalar gedib gizlənirdi. Amma mən gedib buradan. Nə istəyirəm, haqqımı istəyirəm. Bu da dəyişmə müalicəyib almış. Harifini çıxdı. Əslində sizin kimi qəhrəman oğlanlar ağlamamalıdır. Siz döyüş, vətən uğrunda siz döyüşlərdə, əsəblərdən də bilirəm. Amma dövlət də öz borcundan çıxmalıdır. Siz necə dövlət darcınında olanda gedib haqqınızı, sizi tələb edirdi, gedin döyüşün, nə bilim, mübarizə aparın. İndi də sizin haqqınız bozulur da, sizin də sağlamınıza gəlib bir çarə eləməlidir. Yenə də bir daha müraciət edin, yəqin dövlət rəsmlərindən bir daha da müraciət edin, tələbiniz. Mən ənəsiz
Cənab Prezidentimiz, Ali, gözəl Ali Başkomandanımıza müraciət edirəm. Cənab Prezident, sizdən xahiş edirəm, bir kömək edin. Mehriban xanım, sizdən xahiş edirəm, bir kömək edin mən, nə olur. Valla, kasıb adamam, pulum, imkanım yox. Donanla bilmirəm, Allah haqqı. Sizdən xahiş edirəm. Oldu, çox sağ ol. Rasim Bey, siz bu ordende var yaxanızda, bu orden sizə nəyə görə verir? Cənab Prezidentimizlə edib cəsur döyüşçüdür. Döyüşdə fəal iştirakıma görə, yaxşı əskər olduğuma görə veriblər. Harada döyüşdüyünüz? Pul istəyəndə. Ki, 50 qrupası almaq üçün. Verməli mən görə? Mən burada yazıblar ki, yaralısam. Bir də mən burada vayini biletimdə əslində pul versəydim, pul. Mən burada yazarlar ki, qrupa düşür. Amma pul verməndi mən görə, mən burada yazıldı, yaralıdır. Bu nətər, bu necə bir haqsızlıq olar. Mən dövlətimdən tələb edirəm ki, mən bu 50 qrupamı versinlər. Mən birinci papayla gedəndə, oradan məndən pul istədilər. 50 qrupamı almaq üçün. Mən vermədiyim üçün mən yazdılar ki, yaralısan. Amma versəydim, yazdılar yarasın. Amma əslində mən qrupa düşür. Buradan Sosial Dövlət Müdafiə Nazirindən xahiş edirəm. Mənim 50 qrupumu verin. Cənab Prezidentimizdən xahiş edirəm. Mehriban xanımdan. Xahiş edirəm sizdən. Haqqımı istəyirəm. 50 qrupamı istəyirəm. Sizdən xahiş edirəm. Köməkli edin. Yalvarıram sizə. Siz bizim ümidimiz, Cənab Prezident, Allah rəhmətini sizin ümidimiz, Heydər Aliyevimizə. Sizdən xahişim, köməkli edin, nə olur? Bu adam ya sağlamlığını istəyir, ya da ki, 50-dirsə bu adam da oradan yoxlanılır, buna 50 komissiyasından, qeydiyyatdan keçib, buna 50-liyi verilməlidir. Yəni, bunu niyə süründürməkçiliyirlər? Adam gedib vətən uğrunda canından keçib, sağlamlığından keçib. Yəni, bu dövlətin də borcudur ki, bunları eləsin. Həmin o məmurların balaları kef eləyəndə döyüş vaxtı. Bu adam gedib döyüşüb, bizi qoruyub, vətəni qoruyub. İndi də növbət həmin o vətənin yağlı yerin yiyənlər məmurlardandır. Gəlin, bu adamlara sahib çıxın.